Ramiz Mehdi'ye bir manalı şekilde heç vaxt milli istiqlal ideyaları dəstəkləmir. Ramiz Mehdiyev heç vaxt Azərbaycan Xalq Hərəkatında olmayıb. O heç vaxt milli ideyaları dəstəkləməyib. Bu barədə Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu danışıb. Sərdar Cəlaloğlu onu da qeyd edib ki, Ramiz Mehdiyev müəmmalı şəkildə Azərbaycanın ikinci ən səlahiyyətli postuna gətirilib və faktiki 25 il demək olar ki, Azərbaycanı o idarə edib. Anaları Rusdur. Keçmiş Komünist Partiyanın ideoloji katibi olub, axırıncı dəfə Azərbaycan Mərkəzi Komitəsinin ideoloji katibi olub. Yəni, bütün parametrlərin yönündə Ramiz Mehdi təpədən dırnağa Rusiyanın maraqlarını müdafiə edən bir adamdır. Həm öz ailəsinə görə bu məcburdur tutaq ki, həm vaxtilə tutduğu yüksək postlara görə Sovet hökumətinin maraqlarını o vaxtı müdafiə edən adamlardan biri olub. Onu sonradan müstəqil Azərbaycanda hakimiyyətə gətirib və bu hakimiyyətdə ona İlham Əliyevdən də, Heydər Əliyevdən də yüksək səlahiyyətə verən Ruslara borçludur. Bu baxımdan Ramiz Mehdiyevin Ruslarla bağlı, Rusiyayla bağlı qayğılanması təbiidir. Burada heç bir təəccüb doğurmur. Amma biz yenə də hətta o Ruslara xidmət məqsədiyle bu yazını yazıbsa, orada bəzi məqamları xüsusilə vurmalıyıq. Hətta onun belə bir fikir var ki, əgər Azərbaycan Rusiyanın vaxtı ilə işğal altında olubsa, indi də tutaq ki, işğal olunmalıdırsa, onda elə Ruslar da Qızıl Ordanın işğalı altında olub 250. İndi də onda belə çıxır ki, Qızıl Orda, yəni Tatarlar Ruslar üzərində ağalığa iddia etməlidir. Yəni belə maraqlı məsələ var, amma həmin yazının yeganə qayəsi Azərbaycanda anti-Rus əhval-ruhiyyəsinin güclənməsinə qayğını bildirir. Ruslar xəbərdarlıq edir. Amma hətta Ruslar bizi təhqir edən məsələ belə, Jirinovskinin dili ilə və s. və s. Rus dövlətinin uzun illə bir 300 ildə Azərbaycan xalqını, Azərbaycan dövlətçiliyinə qarşı apardığı düşmənçilik zaten bizim xalqı onsuz da anti-Rus əhvariyyəsində gətirib çıxarır. Nə biz tariximizdə 37-ci ili unutmuşuq, nə Azərbaycan parçalanmasını unutmuşuq, nə xalqımızı, nə Pişəvəri hərəkatın qan içində boğulmasını unutmuşuq, nə Rusların Səttarxan hərəkatın qan içində boğmağını unutmuşuq, nə yaxın tarixdə Xocalını 20-si yanvarı uzmuşuq, unutmuşuq. Yəni Rusiyanın faktik olaraq həm Çar dövründə, həm Sovetlər dövründə, həm də Putin dövründə Azərbaycan xalqına, Azərbaycan dövlətinə ardıcılı düşmənçilik siyasətinin biz şahidiyik. Ona görə də ağlı başında olan heç bir Azərbaycanlı Rusiyaya yaxşı bir münasibət bəsləyə bilməz ki. Ona görə də Ramiz Mehdiyevin o cəhdləri ki, güya Jirinovskinin bu çıxışları ilə biz anti-Rus əhvalıq, elə şey yoxdur. Qarabağ problemini bizə kim düzəldir? Və ya da Xocalı soyqırımın əsas törədən hansı dövlət, hansı xalq? Əlbəttə Ruslar. 20-si yanvarda Ruslar girmişdi də Bakıya, Azərbaycan əliyalı insanlar Ruslar qarırdı da. Və biz bunları unutmuşuq. Yəni bunları bilən bir xalq necə ola bilər ki, anti-Rus olmaz? Yalnız o xalq belə deyək də bunları unuda bilər ki, o xalqın ümumiyyətlə milli yaddaşı yoxdur, milli kimliyi yoxdur, milli şərəfi yoxdur.